Nə vaxtı bu masaya əyləşmirdim. Bugün mənə bu qızcığazın ruh halı çox maraqlıdır. Bəli, bugünkü qonağımız fizika mühəndisi Nahidə Babaşlı. Hello. Xoş gəldin. Xoş gəldin. Çoxdan da görüşmürdük. Çoxdan da görüşmürdük. Mamamdan çox sən görürsün. Mən də bəzi müəllimlər deyirlər ki, xeyir ola Nahidənin içində bir efirə çağırırsan. Mən niyə heç kim çox istəmir? Ay, yönərəm belə. Sən görsən niyə heç kim çox istəmir? Niyə? Mən mağam. Bir şovbiznesin göbəyində də deyilsən. Şovbizni heç yerində deyiləm. Yoxsa mən, heç şovbiznesdə? Yox. Cümrü, sənə bugün xəstə qız obrazı yaradacağım. Çox arzum idi həmişə sənə elə bir obrazda görmək. Yəni, o sənin ruh halındır, ona bəli. Bugün Nahidə Babaşlının əslində ruh halı nədir, onu görəcəksiniz. Siz onu başqa cür təsəvvür edirsiniz, ağıllı, kamallı. Eləyəm də, Zümrüt, niyə elə tanıdırsan məni onu? Sən xəstə qız olmaz, niyə yaradırsan? Onu özümə yaratmam ki, sənə yaradıram da. O sənin ruh halın da axı məndə ruh halın deyil də, mən indi sənə elə görmək istəyirəm də, Zümrüt. Sənin o məncə ruh halındır. Yox, Nahidə, verir. Konuşduqca batıyor. Ay, Nahidə. Ay, can. Bizə müğənilərlə niyə aram yoxdur? Aram yoxdur deyəndə ki, mən dinləyirəm, izləyirəm. Belə, yəni, münasibətim yoxdur da, necə deyim? Niyə yoxdur münasibətim? Məsələn, əslində, çoxdandan, yəni, bu şov bizimlə altın üstünə gətirə bilərdim. Özüm istəmədim də. Mən toy bazarında yoxam deyə. Məsələn, müğənilərin çoxusu da neynirlər, toyda görüşürlər. Deyəndə, toy bazarında... Kremi gözün içəsində. Çəkmirlər də, çəkmirlər. Toy bazarında yoxam deyəndə ki, toya dəvət alanda getmirsən? Toya dəvət alanda... Gülürsən də o? Yox, indi... Deməli, toy bazarında... Yox. Toya dəvət alanda cümrüt almadığım yerə getməm. Mən toya necə gedmişəm, indi mənə toyda oxuduğum momentdə görən müəllimlər məsələn deyirlər ki, həm bu toya gedir. Yox, toya gedmirəm. Bu qohumlarım, dostlarım xarş eləyəndə, hə, onlar da təmənnasız gedirəm. Ay, Nahidə, indi mən bugün dursam sənə, yəni yaxşı bir pul təklif eləsəm, toyunda gəlb yarım saat oxumayacaqsan. Az tək sən toyun olsun. Sevət məndən getirir, ümumiyyətlə deyirəm. Dəvəni cümrük, bunu taxırsan başqa ki, saçın şey olmasın, makyajımıza mani olmasın. Mən belə üzümü bu kameraya tutub deyirəm ki, mən həqiqətən Eyyub Yaqubovun Azərbaycanda çox böyük dinləyicisiyəm, fanatıyam. Çox istəyərəm ki, onunla bir mahnı duet oxuyum. Və mahnılarını da çox sevərək dinləyirəm və oxumağa çalışıram. Unutdum, bax dolduzum söndü, dünyam qaraldı. Unutdum, sənli xatirələr solub saraldı. Unutdun məni, unutdun. Unutdun məni, unutdun. Mənli xatirələr solub saraldı. Unutdun, qəlbimdə susmayan bir səs ucaldı. Unutdun. Biz də səninlə çox yaxın olduq, ay Antalya'da. Yol adamı yaxın edir. Mən məsələn, Cahan qrupuyla heç vaxt belə münasibətim olmamışdı. Orada gördüm ki, çox mehriban, çox cana yaxın uşaqlarda. Çoxsu, hamısı. Hətta Əhməd Mustafayev bir o qədər də bəyənməsə də, Nahidə. Kim? Orada yəni çox yaxşı ünsiyyət qurduq. Özür danışır bu. Mənim indiyə qədər heç kəsinə qalma-qalma olmayıb. Heç kəsinə mənim problemim olmayıb. Mən sən də ona çalışsan olmayacaq elə bir şey. Qalma-qalma olsun ki, gündəmə gələsən, gündəmə gələsən ki, işlərin çoxa. İstəmərsən ki, çıxış eləyəşin hansı bir məkanda çıxasən ki, oturub bizim müğənilərimiz. Bəli, Nahidə Babaşlını uşaqlıqdan bəri oxumağa qoymurmuş da. Kim qoymur? Əvvəlcə, qardaşları istəməyib Nahidə. İndi də ailəmlə qırma salmaq istəyir. Ailəmlə qırmanın şov biznesə bir dəxil yoxdur hanım. Görürlər ki, doğrudan Nahidən ifası yaxşıdır, bəyənilir, öz imicini qoruyub saxlayır, ağırbaşlı, ağır təbiətli, şirin, şəkər və ondan sonra deyə bilər ki, yox, qoy oxusun.
Amma indi də yəqin ki, üzünü görməz hala gəlibdir. Çünki Nahidə tək tənha... Çünki hava... bütün gün Zümrüdün yanında, bu Zümrüdün verilir. Nahidə hava limanlarında tək tənha səyahətlər edir yəni. Şimdi səndən vaz mı geçməli? Masal olub yola devam mı etməli? Ben kalpten sorumlu, aşka sorumluydum. Anladığım her şey sensin. Şimdi senden vaz mı geçmeli? Masal olup yola devam mı etmeli? Ben kalpten sorumlu, aşka sorumluydum. Anladığım her şey sensin. Yani ben seni sakin bilirdim ama sakin değilsen. Sakitəm, baxır orada da. Zümrüd, bax, tutaq ki, ya. Çox yaxşı xarakter var. Zümrüd, bax, tutaq ki, sənə bir şey deyim. Gəlmişəm sənə bu make-up verilişi, düzdür. Burada gəldim, oturdum, sənə sifət elədim, kameraya belə baxdım. Kim mənə baxar, kim sənə baxar, kim bu verilişə baxar, kimə xoş gələr ki onda? Baxır hansı verilişə? Sakit durma, ağlamır. Mən sakit dursam da mənə baxarlar, amma sənə baxmazlar. Niyə ritmik mahnı çox umursan? Bütün mahnıları da elə tempə salırsan, insan oturub bunu yerlə ağlamaq istəyir. Ağlayırsan? Çox ağlayıram. De valla. İlə sevinirəm Allah haqqı kimsə mən mahnı qulası bağlayam da. Can, mən də başa düşürəm ki, səni ailə niyə tez-tez Türkiyəyə göndərir? İrəm Dəricinin köhnə həyat yoldaşı Rıza. Onun bir dənə şovsu var, A Rıza şov. Mən də bunu ilk dəfə də sizinlə burada deyirəm. Mən keçən ilin dekabr aylarında təxminən də mən o verilişə çıxandı. Mən verilişə çıxdım, mənə dedilər ki, veriliş radio proqramıdır. Yəni, görsəl yoxdur da, şey çəkməyəcək, kamera çəkməyəcəksən. Verilişə çıxmışam, Zümrüd, yuxudan durmuşam, əlim üzümü yumuşam, saçım dəri verilişə çıxmışam. Qətim bir dənə makyaj yox sifətimdə. Arıza eləyiblər, hə? Deməli, getdim. Hamı mənə belə baxır ki, bu qız niyə belə gəlib, bugün də gəlib də? Bilmirdim belə, risk belə kameralar, zatlar gətirdilər. Sən necə, ürəyim elə pis oldu, dedim pis oldu, mənə dayı hamı belə deyəcək ki, nə gündədir bu belə çıxı? Onlarda yox idi, qrim, nəcəb? Yox, işlətmirəm başqasının fırçasını. Hə, sonra gətirdilər, gördüm ki, Zümrüd aparıcı çox əyləncəlidir, deyən, gülən. Orada bir dənə də kişi oturmuşdu, aparıcı yanında mahnı oxurdu. O da onunla bir yerdə çox belə bir-birənə zarafatlar edirlər, deyirdilər, gülürdülər. Verilişin formatı odur ki, gələn qonağa söz atırlar, qonaq bunlara söz atır, bunlar deyirlər, bu buna, nə bilim, atmaca atır, bu buna zarafat edir zat. Sizə zaten sesiniz huzur veriyor diyerek laf soktum, siz anlamadınız. Öyle mi? Dur dur kapat. Bir dakika, ben onu ciddiye aldım ya. Çıkışta Instagram falan ekleyelim diyecektim yani. Baxdım ki, mənlik bir veriliş deyil, mənim xarakterim uyğun veriliş deyil. Yəni, mən orada gedib sakitcə otursam, ayaqmanın üstünə qoyub belə, ona nə desə belə desəm, ona nə desə belə desəm, heç kim baxmayacaq ona. O qədər hamı da deyəcək ki, bu çox egoludur. Və Nahidə neynədi? O gün, bu gün. Gülməyə başlamışam, hə? Zümrüd, o verilişə baxarsan, o verilişdən çıxanda hamı qarnını tuturdu gülməkdən. Nə qədər güldük, mən nə qədər zarafat elədim orada. Hətta orada zarafat elədim ki, mənim Azərbaycan qayıtmağa pulum yoxdur, imkanlı şəxslərdən bilet istəyirəm mən. Burada qalmışam, mən heç kim Azərbaycana göndərmir. Biz o qədər zarafat elədik ki, axırda Rıza orada gəldi, mənə qucaqladı və dedi ki, mən səni nə qədər çox istədim, sən necə səmimi qız sanmışda. Ne söyləyəcəm, samimi olmaq gərəkirsə, gerçəkdən çok eyləndim. Çok teşekkür ediyorum. Bu qədər eyləncəmi tahmin etmiyordum, geldiğimde gençliğin vermiş olduğu bir cesaret bence resmen bu. Resmen buna ihtiyacım varmış gerçekten. Vallahi bu ya. Vallahi, zaten geldiğinde birine laf sokmaya ihtiyacım varmış. Eyvallah. Nasıl laf sokacak sokabilirim? Laf, evet, sokacak evet, laf bulacağım. Onları öğreneceğim, yeniden geleceğim. Eyvallah. İyi ki geldi, bir kez daha alkışlarız Nahide Babaşlı'yı. Ama o güzel naif sesinden bir eser daha dinlemek istiyoruz. Ben akapella söylemek istiyorum. Akapella. Oo, çok yaş iyi. 22 maşallah. Kara tren gecikir belki hiç gelmez. Dağlarda salınır da derdimi bilmez. Senin de yüreğin yansın, başka ellerde mum gibi. Çaresizlik ayrılmasın.
kapından köle gibi. Geri dönme istemem ki. Ben eski ben değilim ki. Hayat öyle bir oyun ki. Ne rolü var ne sahnesi. Hayat hem güneşe hem de aya. Hem güneşe hem güneşe. Kedim biraz ağlayın. Zümrüt, belli için başında dedim ya sana. Verdiğin suallara göre show business ehlinin seni bozduk. Yok ben dedim belli için evvelindeki seni hashtag obrazı yaratacağım. Özün kimi? Aha. Bu fikirden vazgeçtim. Senin eri tarafından dövmüş kadın obrazı yarattım. Evvelce ruhunda problem olan... Ben aradısı kartı vardı.